Kocaeli faciası bizim kan yaddaşımızda kalmalıdır. Biz gələcəkdə də öz millətimizi, xalqımızı daha güclü olmaq üçün daha sıx birləşməliyik. Dövlətimiz üçün xalqımız birləşməlidir. Öz dövlət rəhbərinin ətrafında birləşməlidir. Şuşada və başqa yerlərdə yeni məscidlər tikilir və gələcəkdə bu məscidlər yenə də inşallah bizim oradakı yaşayan Azərbaycanlı yenə qayıdanlar orada o məscidlərdən, o dindarlar istifadə edəcəklər. Buna görə də biz təşəkkürümüzü bildiririk. Bir məscid deyil, o da kilsələr də abad olunur. Kilsələr də abad olunur və bütün mədəni irsimiz orada abad olunur. Allaha şükür, biz buna görə də dövlətə təşəkkürümüzü bildiririk.